rayonuyum. Bakı deyil. Bakılılar xırdalanır. Bakı saymır, xırdalanırlar da biz biz Bakılı deyil. Tamam. Amma birləşir ya birləşmir? Birləşir. Evlər bir-birinə birləşir. Və yaxud qabaqları Çunqaytı hamı hüküm çıxarırdı qəsirdi. Amma indi sülhlər birləşə-birləşə gedib Sumqayıtacan dayanır. Ortada boş məsafə yoxdur. Ya sağında, ya solunda evlər var. Yaşayış məntəqəsi saray, görünmür. Məsələn, xırdalan, xırdalandan sonra məsələn, masazır, masazır birləşdi saraya. Saray birləşdi corata, corat birləşdi filan yeri getdi oldu Sumqayıta. Amma Sumqayıta bütöv qılınca buradan gedir. Mən bilmirəm, deyirəm, bilmirəm. Qabaqları bilirdik. Ortada məsafə boşluq var idi. Yox, mən ehtiyat edirəm. Mən bütöv qılıram, mən qəsir qılıram. İndi fərqli çıxışlar, 7-8 çıxış təyin oldu Bakıya. Qabaqları 3 çıxış vardı. Bibi Heybət, Şamaxınka, bir də Əziz Bəy. Bu 3 yerdən 22 kilometri hesablayırdı onun yarımı. O qəsirdi ya qəsirdi. Amma indi Şamaxınkadan götür günə Sulu Təpədən sonra məsələn Müşfiq. Müşfiq də birazdana gedib dayanacaq şeydir. Sonra nə gəlir Müşfiq? Qobustan. Hə. Şamaxı Qobustan. Bakı birləşəcək mərəziyə ilə Tehran 12 milyon əhalisi var. Bütün Azərbaycan boydadır bir Tehran. Tehran cəmaatı bir şəhərdir. Tehran. Böyük şəhərlərin hökmü fərqi. Orada fərqi. Mən sizə bir sual verim. Bunları hamısı. Mən elə nə qəsr qırla belə rükət namazını qırla. Bunun mənə günahı var, sayılır sayılır. Bilirsən, bu, bilirsən. Bilirsən. Mən qəsr qırla, elə pollu namazı qırla. Yaxşı, qulağısın mən sizi. Əgər bu günahı vaxt, var, yoxdur. Əgər bu vaxtacan bilməmsiz günahı yoxdur. Amma bu gündən belə, məsələn, sahil qəsəbəsinə geçsiniz, rayonlara geçsiniz, yəni şəhərdən 22 kilometr Bakı deyilməyən yer. 22 kilometr yarım məsafəni qət elədinizsə, 4 rəkətdirləri 2 qılmalısınız. Əgər onu 4 qılsınız, o şəriətlə düz gəlmir. Niyə düz gəlmir? Səbəbi nədir? Səbəbi hədis var. İştəyətdən misal, Quran... Bir var qılmayasan, bir də var qılırsan. Onu başa bilirsin, yol üçün deyiblər, yorğunluq üçün. Allah Teala Quran-ı Kerimdə buyuruyor, yorğunluq üçün deyib. O özümüzdən əlavə edəmir. İda, məzmun belədir ki, əgər yol çıxdısa, fəqası, namazı qəsir. Qəsirdə yəni 4-2. Cəmatı zorla götürürük, çox qarşıdır. Yox, elə deyək, diqqət edin. Şəriətdən çıxılır. Şəriətin məhdud hökmləri var da. O bəyər mən dedim axı, şəxsi hissə elə bir şəriət hökmünə təsir eləməməli. Yox, şəxsi hisslər. Şəxsi hisslərimiz, məsələn, cəmat qaçar, filan edir, qəbul edir, eləsə edir. Məsələn, adam var, məsələn, namaz da qılır, iynə də vurur, tiryək də atır, nəşə də çəkir. Və namaz da qılır. Günah. Hə, günah. Günah eləyir. Biz deyə bilmərik ki, bu qaçmasın deyə eyb yoxdur, yəni qoy çəksin, araq düşsün. Allah razı olsun. Allah razı olsun.